Krokusda terror aktını İslamçı radikallar hazırlayıb. Bütün bunlara isə Ukrayna xüsusi xidmət orqanları yardım edib. RTV xəbər verir ki, bunu Rusiya Federal Təhlükəsizlik Xidmətinin direktoru Aleksandr Bortnikov bildirib. Onun sözlərinə görə Krokusda terror aktını sifariş edən şəxs hələ müəyyən edilməyib. Federal Təhlükəsizlik Xidmətinin direktoru qeyd edib ki, Rusiya Federasiyasında terror təhlükəsi qalmaqdadır. Biz əvvəllər Kiyevin Moskva vilayətində törədilən terror aktında əli olması barədə məlumat almışdıq. Biz hesab edirik ki, Ukrayna Təhlükəsizlik Xidməti terror təşkilatı kimi tanınmalıdır. Terror aktının hazırlanması ilə bağlı Washington tərəfindən ötürülən məlumatlar ümumi xarakter daşıyırdı və Rusiya xidmət orqanları buna cavab verib.